Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Daha bir maraqlı mövzu ilə gəldim sizin, necə deyirlər, evinizə. Demək olar ki, dostlar, bu günlərim əksər insanlar göz nurundan əziyyət çəkirlər. İstər yaxın görmə, istər uzaq görmə, istər yəni fərqli göz problemlərindən insanlar əziyyət çəkirlər. Bu və ya digər problemlərdən. Bəzi insanlarda yaş artdıqca ona görə gözünün nuru zəifləyir. Bəzi insanlarda, az yaşlı uşaqlarda, məsələn, internet, orta yaşlı insanlarda internet, telefon, nə bilim, planşet, yəni bu şeylər, davamlı bilgisayara baxmaq, bu kimi problemlər göz problemi yaradır, göz nurunu azaldır. Bax, indi sizə çox asan üsulla, heç bir dərman qəbul etmədən, siz gündəlik, bir dəqiqəlik gimnastika ilə gözünüzün nurunu artıra bilərsiniz. Elə eləyə bilərsiniz ki, qartal gözü kimi güclü, yəni nurlu olsun. Deməli, bunun üçün neynəmək lazımdır? Baş parmaqları gözün önünə gətiririk. Bax, bu cür. Sağ baş parmağa, sol göz sol baş parmağa baxır. Və bunu yavaş-yavaş başlayırıq əllərimizi aralamağa. Ta belə 180 dərəcə olana kimi aralayacaq. Deməli, neyəcək? Bu zaman diqqətli olun. Bu zaman sağ göz sağ baş parmağa, sol göz sağ sol baş parmağa baxır. Bax, deməli, diqqət sağ göz sağ baş parmağa, əllər aralandıqca sol göz sol baş parmağa, əllər aralandıqca baxacaq. Tamamilə əlləri 180 dərəcədə açmaq lazımdır. Bax, birinci metod budur. Digər bir metod isə yenidən əllərimizi qarşıya tuturuq və sağ göz yenidən sağ baş parmağa, sol göz sol baş parmağa baxaraq, bu dəfə isə əllərimizi birini yuxarı, birini aşağı. Bax, bu cür ta o barmağı izləyənə qədər, sağı yuxarı, solu isə aşağını izləyənə qədər o əli yuxarı qaldıracaqsınız. Anlaşıldı mı? Anlaşıldısa çox gözəl, bu ikinci gimnastikadır. Üçüncü gimnastika isə masaj olacaq. Deməli, nə edəcəksiniz? Əllər barmaqlarla qaşın orta hissəsini 10 saniyəlik masaj edirik. Daha sonra gözün kənarları 10 saniyə masaj edirik. Deməli, burada elə bir nöqtə var ki, siz bu nöqtəni masaj edərkən göz ağrıyır. Əgər ağrımırsa, siz düzgün nöqtəyə düşməmsiniz. Həmin düzgün nöqtəni tapıb, onu 10 saniyə masaj edəcəksiniz. Daha sonra gözün aşağı hissəsində on saniyə masaj edirik. Və bir də gözün iç hissəsində. Gözün iç hissəsindəki nöqtəni 10 saniyə masaj edirik. Bu qədər. Gündə bu üçüncü gimnastika 40 saniyə edir. Digər iki gimnastikalarda hamısı bərabər 1-2 dəqiqə sizin vaxtınız alacaq. Hər gün bu gimnastikanı edin. Bir aydan sonra yazın. Görək sizin gözünüz necə görür. Doğrudan mı sizə təsir etdi? Bax, bu metodu sınamağı unutmayın. Çox gözəl və güclü metoddur. Yəni, bəzən
iğnəsiz, dərmansız elə bir nöqtələrə toxunmaq olur ki, insan orqanizmasında. Elə bir masajlar insana faydası deyil ki, orada yəni heç bir dərmandan istifadə etməyə ehtiyac qalmır. İnşallah siz də edin, qartal gözü kimi gözləriniz nurlu olacaq. Videomuzu bölüşməyi, paylaşmağı və bəyənməyi unutmayın. Hər zaman sağlıqlı qalın.